Salam, hər vaxtınız xeyir, gözəl Hüseyin TV izləyəcəri. Mən Maksud Mahmudov, həmişə kimi sizlərin qarşısındayım. Artıq, səhv eləmirəmsə, Ramazan ayının bitməsinə 2 gün qalıb, cəmi oruç tutan, bütün dünya müsəlmanlarının qarşıdan gələn Ramazan bayramını təbrik edirəm. Eləcə də tutmayan bizim Azərbaycan xalqının, Ramazan bayramı münasibətilə 2 gündən sonra səhv eləməmsə artıq şey Ramazan bayramıdır. Allah Taala bütün Azərbaycan xalqının üzərindən qara buludları uzaq eləsin. Bütün evlərdə ruzu bərəkət, uşaq səsi, sevinç. Neyim, nə tər edeyim, hardan tapım, necə olsun sözü bizim Azərbaycan xalqına qismət olmasın. Hə, əzləyəsə, keçək əsas məsələyə. Siz bilirsiniz ki, mən həmişə danışanda mən ancaq faktlarla, sübutlarla elə belə oradan buradan götürüb söhbət eləmək mənliyi deyil. Mən bu günləri sizlərə Azərbaycanın gəldim ki, ikinci prezident administrasiyasında Ramiz, Qoca Mazelli şərəfsiz uğraşdan sonra İkinci Gitler Bıx Əli Həsanovun haqqında danışmaq istəyirəm. Onun oğlu Şamxal Həsanov deyir, şah oğlundan şah törəyə, it balasından it balası, uğraşın balasından da uğraş. Bunu mən demirəm, bu atalar sözüdür. Düzdür, mən bunu biraz yontaladım. Hə, əzləyəcər, sizə nədən deyim, köhnə uğraşın oğlu, bu Şamxal Həsanovdan, Xəzər TV-nin əsil fetosu. Deyərdim ki, yəqin ki, bir baxın, kopya uğraş atasının siması. Mən onu gördüm, mən şah oğlundan şah törəyər, uğraşın oğlundan uğraş bir qeyrət törəyər. Həmin bu şərəfsiz. Ortaya sual çıxır. Ay, nimes, Gitler, elə bir Gitler uşağlıdır atası. Oğlu var, vay, indi bilet verdin. Soruşan gərək, həm bu uğraşın oğlu uğraş, üz istəyirəm izləyicilərdən, hansı hərbi xidmətdə gedib əskərliyi çəkib ki, hərbi bilet verdin ona? Bu bir. Nəyə görə bu uğraş, mən ancaq buna uğraş deyəcəm, çünki faktlarla deyirəm də, gəlib əsas məsələyə çıxacaq. Niyə görə bu uğraş, kim idi ki, bu birdən-birə gəldi, Xəzər TV-nin böyüyü oldu? Anası Sona Vəliyeva, Kaspiyan, səhv eləmirəmsə, Kaspiyan liseyinin rəhbəri oldu. Anasının bacısı Vəliyeva, təhsil nazirinin adını bu dəqiqə deyəcəm onu, Məhəbbət Vəliyeva, təhsil nazirinin mavini gəldi oldu. Mən deyəndə ki, vəzifələr bu şərəfsiz hakimiyyətə aiddir, hamdir, niyyətətdir edirsən. Təqdir eləməyə mənim doğrudan da belə sözümün qüvvəti var, səbəbi var. Həmin bu gözü ilə görən uğraş Şamxal, Xəzər TV-də işləyən vaxt, həmin bu uğraş, çox üzrəsəm, həmin bu fetoçu, hamı bilir ki, Gülənin Xəzər TV sağ əli olub. Bugünkü günə kimi niyə görə Əli Həsanov, ay mən nə bilim, getdi Dubaya, ay mən nə bilim, Almaniya müalicəyə, ay mən nə bilim, Türkiyə, gətirizdilər onu Bakıya, Niyə həbs eləməyiblər? İlham Əliyev, niyə həbs eləməmişsən? Maraqın nə? Bizimkilərə bir dənə bir maatı kiməsə borcu olanda 178 dənə dərdəsi olan o deyil cinayət işi qaldırırsan. Bu uğraşda bəlkə bir 100-dən 178 var elə. Dövlət əmlakinin mənimsəmə, atma, dağıtma. Niyə həbs eləməyirsən? Eləmərsən də. Çünki yəni ki, bunun atdığı pulları dövlətə yarısını sənə çatdırıb İlham Əliyev. Ki, belə bir familiya gəlir, işə düzəlir Xəzər TV-yə.
Şəhla Hüseynova. Deyəsə bu Şəhla Hüseynova kimdir? Bəlkə də çoxları həmin bu Şəhlanı Şəhla kimi tanımır. Bu gəlir, düzəlir, belə bəlkə tanıyacaqsınız. Gəlir belə bir ailəli xanım Şəhla Hüseynova. Belə kinoda deyir. Pakliçki, hansı kinoda deyir ay Allah? Şeyin üzü, bəxt üzüyündə. Rasim Pakliçki Mercedes. Şəhla Hüseynova. Pakliçki məşhur aparıcı çiçək. Xəsər deyir, belə bir xanım gəlir. İşə düzəlir. Mən kinodakı kimliyim də Pakliçki bəxt üzüyündə Mercedes. Amma bu Şəhla əsladı Hüseynova Pakliçki çiçək aparıcı. Gəlir Xəzərtliyə ailəli xanım işə düzəlir. Hamı tanıyır bu məşhur aparıcını. Ailəlidir, olub, üzr istəyirəm, ailəli olub. Bir oğul evladı var, Məhəmməd. İşində, gücündə günlərin bir günü həmin bu gözü ilə görən, atası kimi evlər yıxan oğraş eşq məzarası başlayır yaşamağa. Həmin bu Şəhla Hüseynova Pakliçki çiçəyinə roman. Sevişirlər gecə gündüz, dağda, dərədə, bağda, hamamda, mən nə bilim hər bir yanda. Sevginin gücünə bax. Bu həmin çiçəyə Şəhla Hüseynova Türkiyədə səhv eləmirəmsə Avropa hissəsində dəyəri $370,000 qəşəng ev alır, hədiyyə edir adına. Bunlara görüşmək lazımdır axı, tez-tez. Nəyə, Şəhla Hüseynova Pakliçki çiçək razılaşma yolu ilə Şamxal ərini, həyat yoldaşını, həmin bu yazıq Məhəmmədin atasını ilişdirir, göndətdirir Suruka və boşandırır. Birdən yalan deyərəmsə, qoy, həmin bu Şəhla Hüseynova çıxıb düşün ki, Maksud Mahmudov yalan deyir. Bunların sevgi məzarəsi Xəzər TV-də baş alıb gedir də dayıda. Çiçək də qabağı gedir samolyot kimi. Bütün aparıcıları at belində, qılıncının dalı da kəsir, qabağı da kəsir. Daha məhəbbəti dindin eləyən o boyda adamın. Bundan xəbər tutur Kobra. Deyərsiz ki, Kobra kimdir? Kobra. Qoy göstərim. Bundan xəbər tutur həmin bu Hitlerin həyat yoldaşı. Sona Vəliyeva. Kobra. Həm onu liseydə Kobra kimi tanıyır. Oğraşın bığlarına bax. Elə şey giyinib, frank giyinib ki, elə bir bəstəkədə Allah sənə niyazı rəhmət eləsin. Oğraşa bax, elə giyinib ki, doğrudan da pox yemiş xoruzlar olur. Çox üzr istəyirəm bu ifadəmə görə. Xəbər tutur bu Sona Vəliyeva. Minir kəhər atına, gəlir Xəzər TV-yə. Yəqin ki, bunu Xəzər TV-də yalan deyirəmsə, durub desinlər, bir çoxları bilir, tutur çiçəyin, o çiçəkdir, çiçəkdir, nədir? Hələ xanım elə cındırdı övladını olan xanım, ərini vara dövlətə görə, Türkiyədə villaya görə, nə var, nə var, kariyerası qabağa gedəcək, dağda, bağda, hamamda gedib cükküldəşən həmin bu çiçək kimlərinə ölüm belə azdı. Ölüm azdı onlara. Həmin bu kəhər atını minən kobra gəlir yapışır çiçəyin saçından, tulluyur Xəzər TV-dən kənara. Elə o günlə çiçəyin Xəzər TV-də aparıcılıq kariyerası və Şamxala, həmin bu papağın balası, böyük oğraşın balaca oğraşına deyir, axırıncı dəfə olsun ki, bu aparıcı ilə görüşürsən. Ay oğraş, 370 mindir ya $375,000.
Türkiyədə ev alınca petux. Atoba gitlərin uşaqlığına oxşayır. Aton da səni kimi bir gözü ilə görən obraş olub. O pulu, vayenli biletin, əskərdə olmamsan, o pulu nə qədər şəhid ailələri var, nə qədər qazilər və nə qədər nə şəhid, nə qazi, nə qədər bugünkü gün o pulun 1000 dollarına həsrəti olan var evinə bir çörək, evinə bir yemək alınsın. Amma sən bir ama, üzr istə, bir ama aparıb xərcləmişsən. Bax, bu amdır, am. Bu divara işiyən ama xərcləmişsən. Əri olan qadın pula görə, kariyeriyə görə, oğlu gül kimi balası olan qadın, buna qadın yox, bu küçə qadını, bu faşə, bu divara işiyən bir vara dövlətə görə, bir pula görə, əgər öz ailəsini, həyat yoldaşını, həmin bu Xəzər TV-nin rəhbərinə, bu oğraşa qurban verirsə, deməli ona qadın yox, o elə əsl divara işləyən sözünə layiqdir. Və o gündən çiçəkdir, miçəkdir, dikçəkdir, əlini alıb ağzına aparandır. Çünki o uşağa baxanda, o Məhəmmədə, onun adına qurban olaq, adı uşaqların adı səhvləmişsə Məhəmməddir. Xalqın sevimli aparıcısı. Sən cındır olmuşsan. Niyə görə Əli Həsənov kimi oğraşlar, arvadı Sona Vəliyeva kimi faşələr Kasper Liseyində özləri 564 min dövlətə atıb Tural Məmmədov kimləri həbsə göndərirlər. Əlbəttə helələrin oğraş oğulları Şamxal Hüseynovlar, Şamxal Hüseynovlar. Əlbəttə ki, mən demişəm də, necə bu yaxşı qadından, yaxşı gəlinlərdən, yaxşı bacılardan, qeyrətli bacılardan uzaq. Var idi bu, Mirələm idi, nə idi o deputat, qızın dalına əl çəkirək işində. Bəlkə də o qadın imkansız uzvatından, yenə də hələ qadın demək olmaz, o qədər fışırlanıb, fırlanıb, vuraydı o Mirələmə. Həmin bu ailəli, nəyə gətirib çıxarıram, həmin bu ailəli Şahla Hüseynova Pakliçki çiçək, əgər Türkiyədə bir evə görə, əgər kariyeriyə görə amını belə satırsa, həmin olar, həyatda hələ qadınlara, qadın yox, bir adları var, faşə. Ailəli qadının belə işlər eləməyin sırf bir adı var, faşə. Vəssalam. Mənim əgər hansı danışığım yalandısa, Şəhla Hüseynova Pakliçki çiçək çıxıb, məni zəng eləyib çıxdığım Hüseyn TV, çıxdığım Pas TV, Mühacir TV, Kapramat TV, Azərbaycan TV kanallarında mənlə şəxsən debata çıxıb deyə bilərsən ki, Maksud Mahmudov yalan deyir. Mən bu söhbəti yalan demirəm. Çox, çox. Heyf ki, çiçək Şəhla Şortu xanım. Xanım yox, Şəhla Şortu. Şamxalın sürücüsü. Bazı bizdən tanışdığı var. Mən heç vaxt yalancı məlumatlar vermərəm. Əzləcilər, Allah bu günlər ağzımdan artıq söhüşlər çıxdı. Hamızdan üzr istəyirəm. Bəlkə sizlər də mənim bu danışığımdan razı olarsınız. Bu ekran arxasında olan analardan, bacılardan, qızlardan, gəlinlərdən, hamısından üzr istəyirəm. Belə cındırlara bu sözlər layiqdir. Azərbaycanın ağadda oğlanı İlham Əliyev. Nəyə görə bugünkü günə kimi Şamxal Həsənov kimi korrupsiyonu, rüşvətxor, beqeyrət, oğraşın oğulları və Əli Həsənov kimi Azərbaycanda mətbuatı dağıdanlar, yiyib talayanlar nəyə görə bugünkü günə kimi azadlıqdadır? Sağ olun.